Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Türkiyənin Mersin şəhərinin Tarsus rayonunda baş vermiş zəncirvari yol nəqliyyat hadisəsində yaralananların sayı 39-a yüksəlib, 10 nəfər ölüb. Oxu24.com xəbər verir ki, bu barədə ölkənin Daxili İşlər Naziri Ali Yerlikaya sosial şəbəkədə bildirib. Diyarbəkirdən İstanbula gedən sərnişin avtobusu Mersin şəhərinin Tarsus rayonu Yeniz Qovşağı ərazisində magistral yolda iki minik avtomobili və bir yük maşını ilə toqquşub. Təəssüf ki, qəzada ilkin məlumatlara görə 10 vətəndaşımız həyatını itirib, 39 vətəndaşımız isə yaralanıb, DM başçısı qeyd edib.